Ermənistan baş naziri Nikol Paşinyan bu ilin aprelində istifa verəcək. Kanal 13 Report istinadən xəbər verir ki, bunu o martın 28-də Ermənistanın Armavir vilayətinin Araqas kəndinin sakinləri ilə görüşündə bildirib. O qeyd edib ki, növbədən kənar parlament seçkiləri keçirilənədək Nazirlər Kabinetinin səlahiyyətlərini icra edəcək. Stat, hakimiyyətdən getmək üçün deyil, növbədən kənar seçkilərin keçirilməsi üçün apreldə istifa verəcəm, deyə Paşinyan bildirib. Qeyd edək ki, martın 18-də Nikol Paşinyan iyunun 20-sində Ermənistanda növbədən kənar parlament seçkilərinin keçiriləcəyini bildirmişdi. Ermənistan konstitusiyasına əsasən baş nazir apreldə istifaya getməlidir. Yəni Nikol Paşinyan müxalifətin tələbi ilə deyil, konstitusiyanın tələbinə uyğun olaraq istifaya gedəcək, deyə məlumatda qeyd edilib.